Və sünnədən də bir çox dəlillər var qardaşlar. Onlardan biri Peyğəmbər sallallahu əleyhi və səlləm bu sözüdür. Buyurur ki, sallallahu əleyhi və səlləm, "Kullukum ra'in və kullukum məs'ulun an ra'iyyətihi." Sizlərdən hər birinizdir məsulsunuz. Hər biriniz və öz himayənizdə olanlardan məsuliyyət daşınırsınız. "Fəl-əmiru ləzi alən-nəsi ra'in aləyhim və huvə məs'ulun anhum." Deyir, insanların üzərində olan başçı onlardan məsuldur. Onların himayədarıdır, onların idarəçisidir və onlardan məsuldur. Və rəculu rəyi əhli beytihi. Kişi də deyir, öz əhli beytinin, öz ailəsinin idarəçisidir. Və huvə məsulun anhum. Və onlardan məsuldur. Bax, kişi öz ailəsində idarəçidir və onlardan məsuldur. Və l-mərətu rəiyyətun alə beyti bəlihə və vələdihi. Və həmçinin qadın öz ərinin ailəsinin idarəçisidir və onun övladlarının idarəçisidir. Vahiyyə məsulətun anhum. Və onlardan məsuldur. Bax, gör. Hədisdə nə deyir? Kullukum ra'in və kullukum məsulun an ra'iyyəti. Sizin hamınız idarəçisiniz. Və öz əlinizin altında olanlardan məsulsunuz. Başçı öz əhalisindən məsuldur. Kişi öz ailəsindən məsuldur. Həmçinin qadın öz evində, evinin içində ərinin malından, mülkündən və həmçinin onun övladlarından məsul, onların tərbiyəsindən. Və burada da açıq aydın Peyğəmbər sallallahu əleyhi və səlləm həm kişinin, həm də qadının ailədə idarəçi olduğunu və öz məsuliyyətlərinin olduğunu bildirir. Və övladlar da bunların içərisində önəmli yer tutur, yəni övladların tərbiyəsi. Və həmçinin başqa bir hədisdə Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki: "Muru əuladakum bis-salah və hum əbnā'u səb'i sinin." Övladlarınız 7 yaşına gəldikdə deyir, onlara namazı əmr edin. Bax, 7 yaşında onlara namazı əmr edin. "Vadribūhum 'alayha və hum əbnā'u 'aşr sinin." Amma onlar deyir, 10 yaşına gəldikdə əgər bu namazı qılmasalar, artıq buna görə onları vurun. Yəni hətta namazı qılsınlar deyir. Yəni, şübhəsiz ki, burada vurun deyəni, yəni yüngül bir şəkildə, onların başa düşəcəyi bir şəkildə, yəni ki, bu əməl mühüm əməldir. Onu tərk eləmək olmaz. Yəni namazın vacibliyini onlara başa salmaq üçün. Və həmçinin hədisin sonunda görə deyir: "Və fərriqu beynəhum fil mədaci." Və yataqlarını da ayırın. Bax, hamısı tərbiyədir. 7 yaşında namazı deyir əmr elə. 10 yaşına gəlsə əgər məsəl üçün yenə də sənə itaət eləməsə bu məsələdə, onları vurun yüngül bir şəkildə. Və həmçinin onların yataqlarını ayırın. İstər oğlanlar olsun, istər qızlar olsun. Yəni hərəsinin ayrı öz yatağı olmalıdır yəni. Və qardaşlar, sələflərin həyatına baxdıqda biz görürük ki, onlar bu övladlarının tərbiyəsi məsələsi o qədər önəm verirdilər ki, hətta bəziləri xüsusi olaraq tərbiyəçilər tuturdu. Bax, indi bizim bu günümüzdə məsəl üçün belə deyək ki, müasir həyatda formalaşıb evə tərbiyəçilər, baxıcılar və s. Bunu sələflər 100 illər qabaqdan da edərdilər. Övladlarını doğru düzgün bir şəkildə tərbiyə etdirmək üçün, məsələn, oxuma yazmağı öyrətmək üçün və s. səbəblərlə övladlarını hətta yəni ki, mallarını xərcləyərək tərbiyəçilər tuturdular. Və bu da onların yəni bu məsələyə nə qədər önəm verdiklərinin yəni ki, dəlilidir. Və sonra gəlir ki, yəni şək yoxdur ki, tərbiyənin övladların salih olmasına böyük bir təsiri var. Övladların salih olmasında, fitrət üzərində qalmalarında böyük bir təsiri var. Necə ki, Peyğəmbər sallallahu əleyhi və səlləm hədislərinin birində buyurur ki: "Kullu məvludin yuladu aləl-fitra fə əbəvahu yuhəvvidənihi əv yunassiranihi əv yumacisənihi." Deyir ki, hər bir yeni doğulan körpə fitrət üzərində doğulur. Bütün doğulan uşaqlar fitrət üzərində olur. Atası anasıdır, ya onu Yahudi edir, ya onu Nəsrani edir, Xristiyan edir, ya da ki, Məcus edir, Atəşpərəst edir. Yəni, bu hədis nə deməkdir? Nə başa düşürük? Yəni, bütün övladlar salih fitrət üzərində olur. Yəni, doğru düzgün tərbiyə onu doğru fitrət üzərində davam elətdirir. Amma pis tərbiyə nə edir? Bax, görsən də, atası, anası deyir onu ya Yahudi edir, ya Nəsrani edir, ya da Məcus edir. Deməli, doğru tərbiyə də nə edir? Əgər doğru Quran və sünnəyə uyğun bir şəkildə tərbiyə olunsa, doğru bir şəkildə davam edəcək. Həmin o fitrəti pozulmadan düzgün bir şəkildə gedəcək. Bu da yəni tərbiyə yenə də əhəmiyyət verir. Qardaşlar, eyni zamanda kiçik o uşaqlar ki, yoxdur bizdə Allahın bizə verdiyi nemətlər. Onlar bizə əmanətdir. Bax, onlar bizi
bizə Allah tərəfindən verilən əmanətlərdir. Əgər biz onları xeyrə öyrətsək, xeyrə alışdırsaq, onlar xeyr öyrənəcək. Şəri öyrətsək, şər öyrənəcək. Bax, yuxarıdakı hədisdən də açıq aydın bu görsənir. Ona görə həmən əmanətlərə də doğru düzgün bir şəkildə nə etmək lazımdır? Sahib çıxmaq lazımdır. Yəni əmanətə xəyanət olmaz. Əgər biz onları başı boş buraxsaq, yəni doğru düzgün bir şəkildə tərbiyə etməsək, halbuki Allah Subhanahu taala bizə övladlarımızı, əhlimizi qorumağı, tərbiyələndirməyi əmr eləyir. Peyğəmbər sallallahu əleyhi və səlləm bunu əmr eləyir. Biz bu əmrləri yerinə yetirməsək, əmanətə düzgün sahib çıxmasaq, yəni bunun məsuliyyəti bizim boynumuzun üzərindədir. Bu tərbiyənin başlanğıclarından biri də qardaşlar, ən əvvəl belə deyək ki, övladları tərbiyə etməyi biz başa düşdük ki, artıq övladları tərbiyə etmək lazımdır, doğru düzgün bir şəkildə. Ən birinci nə etmək lazımdır? Onlar üçün, yəni məsəl üçün kişilərdən gedirsə söhbət, salihə zövcə tapmaq, ana tapmaq lazımdır birinci. Hətta evlənməmişdən qabaq sən gələcək övladının tərbiyəsinə hətta evlənməmişdən qabaq düşünməlisən bu haqqda. Onun üçün kişi gələcək övladları üçün salihə bir ana tapmalıdır ki, onları doğru düzgün bir şəkildə tərbiyə etsin. Həmçinin qadın salih bir ata tapmalıdır ki, övladları üçün ki, gələcəkdə onu doğru düzgün bir şəkildə tərbiyə etsin. Deməli nə vaxt başlayır? Uşaq olandan, həddi bulğa çatandan sonra yox. Hətta evlənməmişdən qabaq. Hətta evlənməmişdən qabaq sən bunu fikirləşməlisən ki, mən necə edim ki, gələcəkdə övladlarım salih olsun. Ən birinci salih yoldaş tapmalıdır. Kişi özünə salih zövcə tapmalıdır. Həmçinin qadın da özünə salih ər tapmalıdır ki, hətta gələcəkdə övladlarını doğru düzgün bir şəkildə tərbiyə etsin. Bu birinci addımdır. Necə ki, Peyğəmbər sallallahu əleyhi və səlləm də bu haqda hədisdə buyurur. Deyir ki, "Tunkahul mar'atu li arba." Qadınla deyir 4 şeyə görə evlənilir. Qadınla 4 şeyə görə evlənilir. Limalihə malına görə və hasəbihə və nəsəbinə, nəslinə görə və dinihə, dininə görə və cəməlihə və gözəlliyinə görə. Və bu 4 şeyə görə, ya gözəlliyinə görə və dininə görə və əsl nəcəbətinə görə və yaxud da ki malına görə. Peyğəmbər sallallahu əleyhi və səlləm bizə istiqaməti verir hansını seçməyimizi. Deyir ki, "Fəzfər bidəti din təribət yedək." Hətta əllərin boş qalsa belə deyir, əllərin torpaqla qalsa belə, yəni ki, əllərin boş qalsa belə, kasıb olsan, kasıb qalsan belə, yəni din sahibini seç. Və bu da nəyə görədir? Həm kişinin özünün dininin salamat qalmasına görə və həmçinin gələcəkdə övladlarının doğru bir şəkildə tərbiyə olunmasına görədir. Və həmçinin qardaşlar, hətta övlad olmamışdan qabaq insan dua etməlidir Allaha. Gözəl bir şəkildə dua etməlidir ki, Allah ona salih zürriyyət nəsib eləsin. Necə ki Allah Subhanahu taala Quran-ı Kərimdə bu haqqda xəbər verir ki, "Rabbi habli minəs salihin." O dedi: "Ey Rəbbim, mənə əməl salihlərdən olan övlad bəxş et." Yəni bu bir çox yerdə gəlir. Quran-ı Kərimdə bir çox yerdə peyğəmbərlərin duaları gəlir ki, onlar salih zürriyyət istəyirlər. Və həmçinin qardaşlar, baxın, övlad hələ yoxdur ortalıqda. Birincisi övlad istəyirsən. Sonra sünnədə gəlir ki, cima etməmişdən qabaq, kişi qadını ilə yaxınlıq etməmişdən qabaq dua edir. Peyğəmbər sallallahu əleyhi və səlləm bu haqda buyurur ki: "Lau an ahadakum idha arada an yatiya ahla," sizlərdən biridir öz ailəsinə yaxınlıq etmək istəsə, "faqal," desin ki, "bismillah," Allahın adı ilə, "Allahumma jannibna şeytan və jannib şeytana ma razaqtana," Allahım şeytanı bizdən uzaqlaşdır, həmçinin bizi ruziləndirəcəyin o övladdan da şeytanı uzaqlaşdır. Şeytanı həm bizdən, həm də bizə verəcəyin o ruzidən, yəni övlad ruzisindən şeytanı uzaqlaşdır. Hədisin sonunda görün Peyğəmbər sallallahu əleyhi və səlləm nə deyir? "Fəinnəhu in yuqaddar beynəhuma vələdun fi zəlik, ləm yadurruhu şeytanun əbədə." Əgər deyir, bu yaxınlıqdan Allah subhanahu wa ta'ala onlara övlad təqdir edərsə, övlad verərsə, şeytan heç vaxtdır ona zərər verə bilməz. Hədisdə Buxarıda gəlir. Və Abdullah bin Abbas radiyallahu anhümə hədisi rəvayət edib. Və həmçinin qardaşlar, övladın belə deyək, tərbiyənin başlanğıcında gələn şeylərdən uşaq olandan sonra onun başını, yəni qırxmaq, tiklərini qırxmaq və ağırlığında gümüş sədəq eləmək və ona gözəl ad seçmək və tərbiyənin önəmlənir. Bəzən övladlara, valideynə elə çirkin adlar seçirlər ki,
o uşaq ömrü boyu ondan əziyyət çəkir. Ona başqa uşaqlar o adına görə rişxənd eləyirlər, lağ eləyirlər və s. Ona görə ad da seçənirkən uşaqların o da uşağın haqlarındandır ki, onu gözəl ad seçmək lazımdır. Və həmçinin onun əqini kəsmək, əgər oğlandırsa məsələn 2 qoç, qızdırsa 1 qoç, yəni bu da imkana bağlıdır. Əgər imkan varsa bunu kəsmək lazımdır. Və həmçinin oğlanları sünnət etdirmək də yəni ki, onların haqlarındandır. Yəni ilkin belə deyək tərbiyənin başlanğıclarından. Övlad olandan sonra onlara valideynlərin duası. Baxın, bizdə çox vaxt Allah bizim belə deyək ki, xalqımızı hidayət eləsin. Uşaqlara bəzən görsən valideynlər bəd dualar eləyirlər. Ay sənin falan yerin qırılsın, sənin belə olasan, sənin belə olasan, ancaq bəd dualar. Amma əslində nə etməlidir? Valideynlər uşaqları üçün gözəl dualar etməlidir. Yəni necə ki peyğəmbərlər öz övladlarına gözəl dualar edirdilər. Necə ki İbrahim Aleyhisselam Allah Subhanahu wa Taala Qurani-Kərimdə xəbər verir ki, İbrahim Aleyhisselam duasına deyir ki, "Vacnubni və baniyə an na'budal asnam." Məni və oğullarımı bütlərə tapınmaqdan uzaq elə. İbrahim surəsi 35-ci ayə. Baxın İbrahim əleyhissəlam burada ən böyük günah olan şirkdən, yəni övladlarını qorunması üçün Allaha dua edir. Allahım deyir, məni və oğullarımı bütlərə tapınmaqdan uzaq elə. Və həmçinin başqa yerdə deyir ki, "Rabbi cəalni muqimə's-salah və min zurriyyəti." Ey Rəbbim, məni də nəslimdən olanları da doğru düzgün namaz qılan et. Sonra ayənin sonu "Ey Rəbbimiz, duamı qəbul elə." deyir. İbrahim surəsi 40-cı ayə. Nə deyir? Ey Rəbbim, məni də nəslimdən olanları da doğru düzgün namaz qılan et. Bundan əvvəl nə demişdi? Ən böyük günahdan çəkinməyi, ən böyük günahdan qorunması üçün Allaha dua etmişdi ki, məni və övladlarımı, oğullarımı bütlərə tapınmaqdan uzaq elə. Sonra deyir ki, məni də nəslimdən olanları da doğru düzgün namaz qılanlardan et. Hamısı nədir? Salih zürriyyət üçün olan dualardır. Həmçinin başqa bir ayədə xəbər verir ki, Allah Subhanahu wa Taala İbrahim əleyhissəlam dualarından bu da deyir ki: "Rabbena vec'alnə muslimeyn ləkə və min zurriyyətinə ümmeten muslimə." Ey Rəbbimiz, ikimizi də sənə təslim olan, nəslimizdən də sənə təslim olacaq bir ümmət et. Əl-Bəqərə surəsi 128-ci ayə. Bu İbrahim əleyhissəlamın dualarıdır. Və Zəkəriyyə əleyhissəlam da dua edir, deyir ki: "Rabbi həbli min ladunkə zurriyyətan tayyibatan innəkə səmi'ud duaa." Ey Rəbbim, öz tərəfindən mənə pak bir nəsil bəxş et, şübhəsiz ki, sən duaları eşidənsən. Ali İmran surəsi 38-ci ayə.